Qazax'da koronavirüsle mübarizeye cəlb olunan rayon təcili tibbi yardım stansiyasının işçiləri üçün ayrılan müvəqqəti binadakı şəraitdən şikayət edən həkim Sevda Nəsibovaya şiddətli töhmət verilib. Bu barədə reportun sorğusuna cavab olaraq tibbi ərazi bölmələrinin idarə etmə birliyindən bildirilib. Qeyd olunub ki, Sevda Nəsibova vəzifə səlahiyyətlərini aşaraq məlum videoda yanlış məlumatlar yaydığı, əhali arasında çaşqınlıq yaratdığı və görülən işlərə kölgə saldığına görə şiddətli töhmət alıb. Töhmət alan həkim Azərbaycanın görkəmli aşığı, Əməkdar İncəsənət xadimi Aşıq Ədalətin gəlini olduğu bildirilir. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan videoda Sevda Nəsibova həkimlər üçün ayrılan müvəqqəti binadakı şəraitdən şikayət edib.